Şərq qəzetinin 3-cü səhifəsinə nəzər yetiririk. Ötən gün Hesablama Palatasının hesabatından sonra 2021-ci illə bağlı kifayət qədər geniş müzakirələr olundu və bəzi millət vəkilləri də maraqlı məqamlara diqqət çəkdilər. Elə Şərq qəzetinin 3-cü səhifəsində də biz bunu görürük. Məmurlar büdcədən yenə vəsait yeyirlər. Başlıqlı, sərlövhəli yazı diqqət çəkir. 3-cü səhifədə söylədiyim kimi yer alan bu yazı Milli Məclisdə Hesablama Palatasının 2021-ci ildə fəaliyyəti haqqında hesabatın müzakirəsi zamanı baş verənlərdən bəhs edir. Ən çox sosial şəbəkələrdə də paylaşılan, qəzetlərin də gündəmində yer alan, elə media orqanlarının da gündəmini zəbt edən açıqlamalardan biri millət vəkili Rüfət Quliyevdən gəldi və Hesablama Palatasından büdcədən oğurlayan məmurlar barədə məlumat istədi. Dedi ki, büdcəyə hesabat ilində 34 milyona yaxın vəsait bərpa olunub, amma yenə də bəzi məmurlar büdcədən xımır-xımır vəsaitləri yeyirlər. Və Hesablama Palatasının hesabatında hüquq mühafizə orqanlarına verilən məlumatların aqibəti ilə bağlı da məlumat öz əksini tapsa da yaxşı olar. Deyə Rüfət Quliyev belə bir təkliflə çıxış edir və yeri gəlmişən elə dünənki müzakirələrə diqqət yetirdikdə nəyi biz görürük? Millət vəkillərinin əksəriyyəti hesabatı məqbul saymayıblar və yaxud da ki, zəif hesab ediblər. Yəqin ki, yaxın günlərdə plenar iclasda ətraflı müzakirə aparılacaq. Onlardan biri də Əli Məsimli idi və açıqlama verdi ki, elə öz fikrini söyləyərkən vurğuladı ki, Hesablama Palatasının bu dəfəki hesabatı zəifdir. Vahid Əhmədovun da bir açıqlaması var idi və satın almalarla bağlı danışdı. Vahid Əhmədov deyib ki, satın almalarla, tenderlərlə bağlı məsələləri hər il Hesablama Palatası göstərir, amma bunlarda hansısa inkişaf görünmür. Dövlət vəsaitinin xərclənməsində pozuntular daha pis səviyyədə davam edir. Və bu da, qeyd elədiyim kimi, ötən günün ən çox müzakirə edilən məsələlərdən biri idi və biz də studiyamızda dəfələrlə, ekspertlərlə danışmışıq ki, tenderlərin şəffaf keçirilməsi üçün hansı addımların atılmasına ehtiyac var və bu böyük bir korrupsiya üçün bəzi hallarda böyük bir resursa çevrilir tenderlər. Bunun qarşısının alınmasının əhəmiyyətli olması ilə bağlı ötən gün Milli Məclisin iclasında da vurğulandı. Elə biz də bu barədə elə buraxılışımızda, ötən buraxılışımızda dəfələrlə müzakirələr aparmışıq. Tenderlər, dövlət satın almaları yenidən baxılmalıdır. Elə bununla bağlı qanuna dəyişikliklər hazırlanır. Biraz əvvəl qısa olaraq təqdim etdiyin Əli Məsimlinin fikirlərinə də biz yer ayıraq. Pandemiya dövründə 190 manatın verilməsində bir çox qanunsuzluqlar var. Əli Məsimli belə deyir, qeydiyyata alınan işsizlərin sayı isə 190 manat verilən işsizlərin sayı uyğun gəlmirdi və saxta statistikanın axırına çıxmalı Azərbaycanda real işsizlərin sayını ortaya qoymaq lazımdır. Əli Məsimli kənd təsərrüfatı və qida təhlükəsizliyi sahəsindəki problemlərə də toxunub və deyib ki, bizim statistikada istehsal etdiyimizi göstərən buğda qədər də xaricdən alırıq. Bu mümkün deyil. Yaxşı buğda növlərinin yetişdirilməsi üçün ayrılan vəsait yeyintiyə gedib və istifadə olunmayıb. Bu fakt kitabda qalmamalı, əlaqədar təşkilatlara göndərilməlidir deyə millət vəkili Əli Məsimli belə hesab edir. Bəli, Əli Məsimli xüsusilə də vurğuladığımız kimi bu məqama toxunub ki, yaxşı buğda növlərinin yetişdirilməsi üçün hər hansı bir vəsait ayrılır. Daha sonra isə biz nəyi görürük? Həmin nəticələr yoxdur və əvəzində bu pullar hara gedib, nəyə sərf olunub, yeyinti mi var? Bu məsələ müzakirəyə çıxarılmalıdır və ciddi hesabatlar hazırlanmalıdır deyə Əli Məsimli hesab edir. Millət vəkili Fazil Mustafa ötən gün Bakı Nəqliyyat Agentliyi ilə bağlı məsələyə diqqət çəkib və deyib ki, Avropada 131 avroya başa gələn işarələnmə Azərbaycanda 1850 manata başa gəlir və bununla bağlı 1850 manatlıq müqavilə imzalanıb. Deputat sual verir ki, bu nə deməkdir? Bəli, Hesablama Palatasının hesabatında, xüsusilə də 2021-ci illə bağlı hesabatında bir sıra məqamlar diqqət çəkdi. Biz də elə bu istiqamətdə danışacağıq.